Salam kanal için Efrin de ben Lamiya Çerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ülkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Tofiq Yaqublunun səhhəti ağırlaşıb, bu barədə qızı Nigar Həzi məlumat verib. O, atasının halsız olduğunu, köməksiz ayağa dura bilmədiyini, gözünün zəiflədiyini deyib. Bugün Tofiq Yaqubludan qan analizi götürülüb. Nəticələr heç də ürək açan deyil, təcili qan köçürülməsinin zəruriliyi yaranıb. Qan bankından qanın alınması prosesləri gedir. Həkim qeyd edib ki, həyatı üçün ciddi təhlükə var. Hər an komaya düşə bilər və Tofiq Yaqublu həyatını itirə bilər. Tofiq Yaqublu qızı ilə telefonla danışarkən bu sözləri deyib. Sat, balam, mən ölürəm. Artıq heç taqətim qalmayıb, sümüklərim çox sızıldayır. Bilmirəm nə qədər ömrüm qalıb. Bircə bunu bil ki, mən bu mübarizəmi Rəsulzadəyə itaf edirəm. Demokratiya uğrunda mübarizə aparan Belarus xalqına da öz dəstəyimi bu yolla bildirirəm. Hakimiyyət tez bir zamanda qərar verməlidir. Ya məni azadlığa qovuşdurmalıdır, ya da mən sudan imtina edib ölümün tez gəlməsini gözləyəcəm. Statın sonu. Çox dedi, həm də bugün danışdım, səsi çox zəif gəlirdi və özü də dedi ki, mən artıq ölürəm, mənim heç taqətim yoxdur. Mənə şeylədi ki, bəs bunu bil ki, mən bütün mübarizəmi Rəsulzadəyə itaf edirəm və dedi ki, çalışın, mən bu fikrimi də bildirim ki, Belarus xalqına bu mübarizəm həm də Belarus xalqının demokratiya uğrunda etdiyi mübarizəyə bir dəstəyim də onlara bir dəstəyimdir. Bunu bildirdi, amma onu da qeyd elədi ki, çox zəifləmişəm, ümumiyyətlə qalxıb özüm qura bilmirəm, ancaq gerək kimsə mənə kömək eləsin mənim durmağa. Sümüklərim sızıldır, əlimi deyir, nə qədər istəyirəm, sıxım deyir, artıq sıxa bilmirəm. Gözüm deyir, o qədər zəifdir ki, mən deyir, televizora baxa bilmirəm, ancaq yaxına gətirirəm televizoru, mən ancaq elə baxa bilmirəm. Artıq heç eynək də mənə kömək eləmir, yəni görmürəm. Vəziyyət artıq çox kritikdir, çünki artıq 15-ci gündür aclığının. Və Filistində ona köçürülən sistemlər qida tərkibində olmur. Ancaq yalnız dəstək, yəni bədən su xeyli maya etirmişdir bu dönəmdə. Çünki su qəbul edə bilmirdi. O bədəni bərpa eləmək, o itirilmiş mayeni bərpa eləmək üçün köçürülən sistemlər idi. Amma indi də ki, bundan köçürülən sistemlər ona dəstək üçün olan sistemlər idi. Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Fuad Qəhrəmanlının səhhətindən ailəsi narahatdır. Qəhrəmanlının yaxınlarının sözlərinə görə onunla sonuncu dəfə sentyabrın 1-də telefonla danışıblar. Fuad ailəsindən geyim, ərzaq, sinir sistemi ilə bağlı və kardioloji dərmanlar, şəkərlə bağlı müəyyən dərman və şəkərin ölçülməsi üçün test istəyib. Fuad Qəhrəmanlı iyulun 23-də Qarabağa dəstək yürüşündə baş verənlərə görə başlanılmış cinayət işi üzrə istintaqa cəlb olunub və haqqında 4 aylıq həbs qətimkan tədbiri seçilib. AXÇP saxlanılma zamanı Fuad Qəhrəmanlının ağır işgəncələrə məruz qalması ilə bağlı məlumatlar yayıb. Qəhrəmanlı müstəqil vəkil Bəhruz Bayramovdan imtina edib, onun hüquqlarını dövlət tərəfindən təyin edilən vəkil müdafiə edir. AXÇP funksionerinə öncə Cinayət Məcəlləsinin 278-ci maddəsi ilə ittiham verilib. İftitai istintaqın yekununda isə bu ittiham götürülüb. UEFA Avropa Ligasının ikinci təsnifat mərhələsində Neftçi ilə qarşılaşacaq Türkiyənin Qalatasaray komandası Bakıya gəlib. İstanbul təmsilçisini gətirən təyyarə Heydər Əliyev beynəlxalq hava limanında iniş edib. Komandanın baş məşqçisi Fatih Terim'in sözlərinə görə Qalatasarayın ilk 15 dəqiqəlik məşqi mətbuat üçün açıq olacaq. Qeyd edək ki, sentyabrın 17-sində Bakı Olimpiya stadionunda keçiriləcək Neftçi Qalatasaray maçı saat 20:00-da başlayacaq. Hər iki komandaya uğur arzu edirik. Neçə gündür ki, mətbuatın gündəmindən düşməyən, müalicə adı ilə Türkiyədən vurub Abu-Dabidən çıxan Əli Həsənov indi də Türkiyədəki balaca xırda-mırdaca villası ilə müzakirə mövzusuna çevrilib. Sözü gedən villa Antalyanın dəniz sahili ərazisi olan Konya 6 rayonunun Gürsü məhəlləsində yerləşir. Həmin ərazidə ən ucuz villanın qiyməti təxminən 7 milyon manatdan başlayır. Ultra-lüks kateqoriyalı ən bahalı VIP villaların minimum qiyməti isə 27 milyon
Türk lirəsidir. Azərbaycan manatı ilə desək, təxminən 6 milyon 750 min manat. Gürsuda 1000 kvadrat metrdən çox ərazisi olan və 2 ailənin rahat istirahat edəcəyi 4 mərtəbəli lüks villaların qiyməti 31-35 milyon Türk lirəsi, təxminən 8-9 milyon manat arasında dəyişir. Deyilənlərə görə, Əli Həsənov Antalya'dakı 30-35 milyonluq ultra lüks villasında qudası Səttar Mehbalıyevlə dincəlir. FETÖ-terror təşkilatına üzv olmaqda ittiham olunan Azərbaycanlı iş adamı Mübariz Məsimovun dünən İstanbul Ağır Cinayətlər Məhkəməsində məhkəmə prosesi keçirilib. Prokuror Məsimovun 15 il həbsdə qalmasını tələb edib. Məhkəmə Mübariz Məsimovun həbsdə saxlanılması ilə bağlı qərar verib, növbəti məhkəmə prosesi dekabrın 9-unda keçiriləcək. Şəmkir rayonunda bir nəfər şəxs şəhid üçün tikilən evi söküb yerində məscid tikmək istəyib. Belə ki, Şəmkir rayonunun Dərlər kənd sakini Edgar Osmanov şəhid olan Zaur Abbasovun həyat yoldaşı 2-ci qrup əli Minayə Abbasova üçün tikilən fərdi yaşayış evini sökəcəyini, həmin ərazidə isə məscid tikəcəyini iddia edərək, öz hüquqa zid əməllərini çəkərək bir sıra sosial şəbəkələr və xəbər saytlarında paylaşıb. Rayon polis şöbəsinin əməkdaşlarının Osmanovla izah edici profilaktiki söhbətlər aparmasına baxmayaraq bir faydası olmayıb, o əməlini davam edəcəyini deyib. Buna görə də Edgard Osmanov polis əməkdaşları tərəfindən saxlanılaraq şöbəyə gətirilib və onun barəsində protokol tərtib edilərək baxılması üçün rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Edgar Süleymanov Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsi 510 və 535.1-ci maddələri ilə ittiham olunaraq 10 gün müddətinə inzibati qaydada həbs edilib. Koronavirusdan ən çox əziyyət çəkən ölkələr arasında Türkiyənin də olduğunu nəzərə alsaq, bu günü Türkiyə üçün tarixi gün saymaq olar. Belə ki, bu gün Türkiyədə ilk dəfə koronavirus peyvəndi vurulacaq. Çin istehsal olan peyvəndin yaxın 10 gündə 1200-1300 tibb işçisinə vurulması planlaşdırılır. Bildirilir ki, 14 gün sonra çıxan nəticələr Ümumdünya Səhiyyə Təşkilatına göndəriləcək. Gələcəkdə xronik xəstəliyi olan 13 min nəfərin vaksinləşdirilməsi hədəflənib. Qeyd olunur ki, Çin ilə yanaşı Braziliya, İndoneziya, Bangladeş də daxil olmaqla bir sıra ölkədə 10 min nəfərə bu vaksin vurulub. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.